Noyabrın 16-da Nəsimi rayon məhkəməsində hüquq müdafiəçisi Oqtay Gülalıyevın 29 oktyabr 2019-cu ildə avtomobillə vurulması ilə bağlı cinayət işi üzrə məhkəmə iclası davam etdirilib. Vəkil Fuad Ağayev məhkəmədə baş verənlər haqqında Amerikanın səsinə danışıb. Məhkəmə istintaqı davam etdirildi, şahid dindirildi, Oqtay Gülalıyevin həyat yoldaşı İləri Çəkmişin nümayəndəsi qismində Firuzə xanım dindirildi, iş materialları elan olundu, o cümlədən təhlükəsiz şəhər video kameralarının həmin gün çəkdiyi görüntülər hadisələ bağlı onlar nümayiş etdirildi və biz vəsatət verdik, vəsatət təmin olundu. İndi növbəti məhkəmə iclası dekabrın 4-də təyin edilir. Oqtay Gülalıyevin oğlu bildirib ki, hazırda atasının müalicəsi ev şəraitində davam etdirilir. Oğlu deyib ki, vəziyyəti əvvəlkinə nisbətən yaxşı olsa da, atası hələ də tam anlaqlı deyil. Müşahidəmə əsasən deyə bilərəm ki, vətəndə olduğunu hiss edir. Yəni, qohum əqrabanın, dost tanışın ətrafında olduğunu başa düşürməyən kişincə. Çünki gülmə reaksiyaları olur. Yəni, düzü təbəssüm olaraq olur. Yəni, belə üzündə gülüş ifadəsi olur. Sonra ağrısı olan da bildirir. Belə başqa bir irəlləmə yoxdur təsir ki. Oqtay Gülalıyev 2019-cu ilin oktyabr ayında Bakıda piyada keçidinin üzərində avtomobillə vurulub. Oqtay Gülalıyev kəllə beyin travması alıb və bir neçə saat sonra komaya düşüb. Fakt üzrə Cinayət Məcəlləsinin 261.1-ci maddəsi ilə cinayət işi açılıb. Oqtay Gülalıyev vuran avtomobilin sürücüsü qəzanın ehtiyatsızlıqdan baş verdiyini deyib.